Filarmoniyam. Canəli ilk dəfə. Salis gələrkən məni ilə bir 10 il bütün Azərbaycanın rayonlarında, respublikalarda iştirak eləmişik. Siz bilirsiniz, 10 il bir yerdə olmaq, biri-birinin xasiyyətinə, biri-birinin sənətinə, məsələn, hörmət, o həmişə böyüklə böyüdür, canəli kiçiklə kiçikdir. Gözəl xasiyyəti, gözəl olsa, hər şey danışılırdı canəlinin haqqında, mən çox danışmayacağım. Mən istəyirəm ki, canəlinin səsi həmişə bizim bu böyük salonların səhnələrindən gəlsin. Ona can sağlığı arz edirəm. Canəli, sağ ol ki, mən öpürəm səni. Sağ ol. Sağ olun, sən əfəndim. Sara xanım, Sara xanım evlat məhəbbətindən Canəlini öpəndə yadıma bir epizod düşdü. Azərbaycan Dram Teatrında Möhsün Sənaninin 70 illiyi keçirilir. Rəhmətlik Lütfəli Abdullayevə söz verdilər. Çıxdı səhniyə, öz dilinlə deyirəm, dedi Möhsün. Mən gələndə Nəsibə xanım biraz nasaz idi, dedi ki, mənim adımdan üzrxahlıq elə. Və mənim ağzımla Möhsünü 70 dəfə öp, 70 illiyi münasibətində. Dedim, mən də dedim ki, ay Nəsibə xanım, 70 dəfə mən Möhsünü öpsəm, gərək oradan mənim cənazəmi çıxardılar. İcazə ver, bir öpüşü bu dəfə öpüm. O biri yübləylərində o biri öpüşlərin sayını artırarıq. Qoy, bu məhəbbət də çox olsun, belə ana-bala öpüşü də çox olsun.